qoymuşsunuz bu boşqabı atırdı. Mən bu boşqabı onun əlindən aldım. Dedim vermə, mən saxlayacağam. 30 ildir bu boşqab məndədir elə. Bizim indiki gerbimiz bunun içərisindədir. Ağam bir bağır ağına qonşu olublar. O da gəlib onunla məsləhət alıb ki, hacıbılar gəlib neyniyə, gedək qabaqlarına gedmək. Onlar bir yerdə gediblər. Amma bizim evdə qalıblar onlar. 5 dənə paş olub. Onlar indi deyirlər 4 paşa, amma qanunu 5 paş olub. Həmən günü də, elə bil onlar bizə olan günü də. Demək, atamın bir əmisi oğlu dünyaya gəlib, Ramazan paşa öz adını ona qoyub Ramazan. O da həkim olduğuna görə, bu da oxuyub həkim olmuşdu.